bir grup adam siyasi kıskançlık nümayiş ettirir ki, o mitinglere ümum halk mitingi değilse de, ümum muhalefet mitingi değilse de, herhalde onun təşkilatçısı Milli Şuradır. Biz birden bu fikirde həmrəy olarıq ki, Milli Şuranın reytingi artar, güya ki, ölkədə elə bir vəziyyət var ki, bütün problemlerimiz həll olunub, qalıb sessizlerden səs almaq. Və güya ki, çox ciddi şəkildə bizim müxalifət daxili rəqabət olmalıdır. Ay amandır, burada bir hansısa bir müxalifət təşkilatı birdən xalqın rəğbətini qazanmış olar. Bu açığı dar bir yanaşmadır. Öz konkret korporativ grup marağına görə həqiqəti ignor eləmək, onu görməməzliyə vurmaq istəyirdi. Bilirsiniz, bunu da mən inanmıram ki, seçicilər yüksək qiymətləndirsinlər. Əgər bunu eləyən adamlar güya öz seçici bazasını genişləndirməyi düşünürlərsə, seçici bu günləri həqiqəti deməyən, özünün qrup, partiya marağına görə hamının gördüyü ağa ağ, qarıya qarıya deyə bilməyən bir siyasi qüvvəni niyə dəstəkləməlidir ki?